Kontakt.com-i vətəndaşı aldadı. Füzuli rayon Yuxarı Veysəli kənd sakini Mustafayev Elşad Xəliloğlu Media TV-yə müraciət edərək bildirir ki, Kontakt.com-i ondan xəbərsiz onu məhkəməyə verib və onsuz məhkəmə prosesi keçirərək qərar çıxarıb. Eyni zamanda iddia edir ki, təmirə verdiyi telefonu şirkət ona qaytarmır. Amma məhkəmə qərarı ilə onun 300 manat əmək haqqısından 280 manatdan artıq pul tutulur. Media TV Elşad bəyin çıxışını təqdim edir. Mən Mustafayev Elşad Xəliloğlu, Füzuli rayonu Yuxarı Veysəli kənd sakiniyəm. 2018-ci ildə mən Kontakt.com-dan telefon götürmüşəm. Özüm hal-hazırda Stansungayt şəhərində müvəqqəti verilmiş məcburi köçkünlərə binasında yaşayıram. Və mənə 2018-ci ildə Kontakt.com-dan telefon götürdükdən sonra Sungayt şəhərindən bir müddətdən mənim telefonda problem yarandı. Kontakt.com-un əməkdaşları açıqçasına cəmaatı alladır. Necə yana alladır? Mən o telefonu 2 illik qarantiyyənin zamanətindən götürmüşdüm. Mənə bildirdilər ki, telefon qırıldıqda necə deyərlər? Nəsə bir hal baş verirsə, dərhal telefon sənə pulsuz düzələcək. Mən həmin vaxt kitabçanı istədim. Mənə dedilər ki, kitabça 15-20 gündən sonra gəlib kitabçasını alarsan. Həmin killik qarantiyası da onun ayrıca resmi var. Bunu telefon götürənlər, Kontakt.com-dan götürənlər qızıl zamanı gözəl bilər nə olan şeydir. Lakin 7 aydan sonra mənim telefonda problem əmələ gəldi. Apardım telefonu, verdim düzəltdilər. Ekran sınmışdı. Müəyyən müddətdən sonra əlimdən bir də telefon düşdü, sındı. Apardım, verəndə mənə qayıtdılar, deyirlər ki, təlimatda belə şey yoxdur. Təlimatda bir dəfə olan şeydir. Gec aç, oxu ona verilən zamanət kartını. Zamanət kartını oxudum ki, mənə orada yazılıb ki, bir dəfə olan şey. Yaxşı dedim sizdən də. Nəyəsə, bunlarla mənim problemim yarandı. Telefonu qaytardım, verdim özlərinə. 7 ayda mən pulumu ödədim. Bir müddətdən sonra mənim Kontakt.com-un işçiləri mənim Füzuli rayon məhkəməsinə şikayət ediblər ki, pul sizin rayon sakininin sizə bizə borcu var. 445 manat sizə bizə borcu var, ödəmir. Mənə götürüblər, mənə bildiriş vermədən, mənə göndəriş göndərmədən, mənə məhkəməyə çağırmadan, heç bir soruşmadan məndən 271 manat 61 qəpik məndən pul tutulub. Gələn ayda 170 nəsən manatda gələn ayda tutulsun, yaxşı, mən bir söz demirəm. Amma məhkəmə dövlətinin qanun verici orqanıdır. Məhkəmə dövlətinin atributudur. Məhkəmə haqsızların tərəfində duran orqandır. Axı, mən 4 dəfə öz başıma gələn oyunları, qaz darəsi mənim yaşma bağlarımda mənim başıma ilə oyunlar gəlib, yolumu bağlayıb, qaz darəsini mən, neçə ildir mən qaz darəsində mən çarpışıram, mən çarə tapa bilmirəm, mənə deyirlər ki, get, hara istəyirsən oradır. 4 dəfə mən Füzuli rayon məhkəməsində ərizə yazdım sakin kimi. Bir dəfə olsun mənim ərizəmə cavab göndərilmədi. Necə olur ki, vətəndaşın ərizəsinə göndərəndə məhkəmə cavab verə bilmir. Lakin bir dənə sahibkar, bir dənə şirkət, nə bilim, necə deyim, nə olur olsun belə, göndərir belə, onun axadı sıraz o dəqiqə məhkəməsinə baxılır. Nə qədər sifarişlə olan belə bir məhkəmələr olacaq? Nə qədər? Füzuli rayon məhkəməsinə səslənirəm. Mən sizə zəng edim ki, siz mənə heç bir bildiriş göndərmədən, siz mənim məhkəmədən pul tutmuşsunuz. Bu nə dərəcə düzgündür? Siz mənə sual verdiniz ki, sənin yolun uzaqdır. Yaxşı, mən də sizə buradan cavab verirəm ki, mənim yolum uzaqdır. Yaxşı, necə olur ki, 27-ci sentyabr 2020-ci ildə cənab prezidentimiz vətən müharibəsində aldanan müharibəmizdə məni Füzuli rayonun necə deyərlər, hərbi komissarlığı mənə zəng edib çağırdı, komissarlığa çağırdı. Mən getdim, valideyn biletimi verdim ora. Mənə dedilər ki, səni haçan bildirsək, nə xadı müharibədə gedib döyüşlərdə iştirak eləməlisən. Necə olur ki, mənim müharibədə olanda zəng edib məni çağıra bilirlər? Mən tapılıram.
Ölkədə tapılıram. Amma məhkəməyə söhbəti gələndə, necədir, öz problemi yazanda mən cavab göndərilmir. Kontakt işçisi göndərən kimi siz mənə tapa bilmirsiniz burada. Mən Azərbaycan respublikasında yaşayıram. Mən başqa ölkədə yaşaya bilmirəm. Qarşı tərəfi dinləməyə hazır.